COVID-19 virusu ilə mübarizə aparmaq üçün 115 kubalı tibb mütəxəssisi Azərbaycana göndərilib. Biqaz Trenddən xəbər verir ki, bu barədə Kubanın xarici işlər naziri Bruno Rodriguez deyib: "Nazir bildirib: "Bu gün bizim 115 mütəxəssisimiz COVID-19 ilə mübarizəyə kömək etmək üçün Azərbaycana göndərilir." Brigada pandemiyaya qarşı mübarizədə Kubanın təcrübəsini bölüşəcək Bruno Rodriguez-in sözlərinə görə ümumilikdə bu gün Kubanın tibb mütəxəssisləri dünyanın 20-dən çox ölkəsində pandemiya ilə mübarizəyə yardım göstərir.